Münasib qiymətə paket kupçalı ev, dəyərli izləyicilər. Bu gün sizlərə Maşlar qəsəbəsində Vişnovka bağlarına gedən yolun üzərində, əsas yola da çox yaxın. Sot yarımın içində belə bir 3 otaqlı evlə tanış edirəm sizi. Hal-hazırda evin həyətyanı sahəsindəyik. Ümumilikdə bir sot yarımın içərisindədir. Həyəti də rahatlıqla, yəni maşın daxil ola bilir. Alt hissəsi geniş podvaldır. Sağdan və arxasına keçmək mümkündür. Ev özü yerdən kürsülüdür. Hal-hazırda bəzi təmir işləri qalıb. Gördüyünüz kimi fasad tamamlanmayıb. Darvazası da böyükdür bu arada. Təqdim edeyim sizə. Bu hissədən də evin podvalına düşmək mümkündür. Təmizlik işləri qalıb və biraz təmir işləri qalıb. Onlar da görülür. Full təhvil verilir ev, dəyərli izləyicilərim. Daxil olan evin içərisində bura koridor hissəsidir. Gördüyünüz kimi burada aboy işidir, qapıdır, bu işlər qalıb. Bir də polun laklanmasıdır. Bu işlər görülür, ümumi tam təhvil padzamoq verilir, hörmətli izləyicilər. Bura koridor hissəsidir. Sağda yerləşir belə bir geniş qonaq otağı. Sol hissədə mətbəx. Ev özü də cüt daşdandır. Hamısı yerli yerində, keyfiyyətli materiallardan salon tikintisində də. Bura belə bir böyük yataq otağıdır. Bu hissədə isə belə bir kiçik olan yataq otağıdır, hörmətli izləyicilərim. Və sanitar qovşaq hamam otağı da bu hissədə yerləşdirilib. Gördüyünüz kimi metal kafeli vurulub, aksesuarlar yığılır, full vəziyyətdə təhvil verilir. Kombin xətlərinə qədər çəkilib. Dediyim kimi, evdə gördüyünüz işlər aboydur, qapılardır, polun deməli, lakıdır, hamısı vurulur, tam padzamaq vəziyyətdə təhvil verilir. Qiymət necə? Çox münasib. 68 min manat deyilir. Real alıcı sahibi tərəfindən endirim var. Sənəd də dediyim kimi paket kopçadır. Evin də torpağın çıxarışı xüsusi mülkiyyət. Əlaqə nömrəmiz aşağıda və səhifədə qeyd olunub. Bu və digər evlərlə tanış olmaq istəsəniz səhifəmizi keçirib baxa bilərsiniz. Bizi unutmayın. Sağ olun.